Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi hər birinizdən xahiş edirik. Türkiyə silahlı qüvvələri yeni antiterror əməliyyatlarına start verib. Məlumatlara görə, IŞİD-PG və PKK kimi terrorun sürəllərinə qarşı Bitlisdəki İldırım 12 beşqanaq əməliyyatlarında 747 hərbiçi qatlıb. Daxili İşlər Nazirliyindən verilən açıqlamada terrorçuların düşərgələrinin çoxsayda hərbi sırsatın məhv edildiyi bildirilib. Nəhəng əməliyyatda jandarm, jandarm xüsusi hərəkəti və xüsusi polis hərəkəti və təhlükəsizlik qüvvələrinin önsürləri iştirak edir. Qeyd edək ki, 13 iyul tarixindən başladılan ildırım əməliyyatları çərçivəsində bu günədək 71 terrorçu zərəsizləşdirilib.